Salam dostlar. Biz hər zaman yalan danışırıq. Bu ən azı bir sıra problemlərə yol açır. Yaxşı, niyə bunu edirik? Bugünkü mövzumuz niyə yalan danışırıq sualı ilə əlaqədardır. Mütəxəssislərə görə bunun səbəbi olduğumuz və olmaq istədiyimiz şəxsdir. Bütün bunlar insanın öz şəxsiyyətinə qarşı duyduğu hörmət hissindən qaynaqlanır. Əgər insan öz şəxsiyyətinə qarşı duyduğu hörmətin təhqir və ya təhdid olduğunu hiss edirsə, üst səviyyələrdə yalan danışmağa başlayır. Bütün yalanlar zərərli deyil. Bəzi araşdırmacıların dediyinə görə, yalan bizim şəxsi məsələlərimizi və özümüzü başqalarının pisliklərindən qorumaq üçün ən yaxşı yoldur. Özünü öymək kimi məkirli, nəzakətlilik, iltifat üçün dediyimiz ifadələr ciddi yalanlar olaraq xarakterizə edilməyə bilər. Bəzi heyvanlar kələk edir və digər heyvanları qəsdən yanıldırlar, ancaq insanlar həm özlərini, həm də digərlərini aldadırlar. Fildmanın araşdırması göstərir ki, insanlar başqaları tərəfindən necə göründüklərini idarə etməyə o qədər meyillidirlər ki, öz beyinlərində belə reallıqdan qopub, real olanla xəyali olanları fərqləndirə bilmirlər. Məsələn, bir təcrübədə Fildman otağa iki yad insan qoydu. Onların danışığı kamera vasitəsilə qeyd edildi. Daha sonra onların ayrılıqda videonu izlənməsi və dedikləri şeylərdən hansıların doğru olmadığını müəyyən edilməsi istənildi. Təcrübə iştirakçıları yalan sayılan ifadələri xarakterizə etmək və yalanın əxlaqı tonundan qaçmaq yerinə dedikləri ifadələrin yalan deyil, doğru olmayan olaraq xarakterizə edilməsini istəyiblər. İlk başda hər biri tamamilə düz danışmışam deyə bildirib. Videonu tamamilə izlədikdən sonra subyektlər danışıq zamanı necə yalan dedikləri qarşısında təcrübə düşüblər. Görünür ki, yalanlar əslində tanımadığımız birilərinin qarşısında rok ulduzu olduğumuzu iddia etməkdən ibarətdir. Araşdırma göstərir ki, insanların 60% 10 dəqiqəlik söhbət zamanı ən azı bir yalan danışır və 2,92 nisbəti ilə yanlış şeylər söyləyirlər. Fildman deyir ki, biz başqalarına təsir etmək üçün deyil, olduğumuz şəxsin olması gərəkdiyi halda göstərmək üçün yalan deyirik. Xoşagələn olmaq, sosial statusumuzu yaxşılaşdırmaq və anlaşılmazlığa görə digərlərinin xətrinə dəymək istəmirik. Qadınlar kişilərdən daha çox yalan danışır. Amma kişilər özlərini yaxşı hiss etmək üçün yalan deməyə, qadınlar isə digər şəxsin özünü yaxşı hiss etməsi üçün yalan deməyə meyillidirlər. Araşdırmaya görə qapalı insanlar daha az yalan danışır. Bundan əlavə mən tanıdığım bir neçə insana niyə yalan danışırsınız deyə sual verdim və müxtəlif cavablar aldım. Beləliklə, qısa video vasitəsilə niyə yalan danışdığımızı izah etməyə çalışdım. Nə bilmək olar, bu videoda mən də nələr isə yalan uydurdum, yoxsa yox. Növbəti videolarda görüşənə dək, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün çox sağ olun.